Əcnəbi turistlərin ölkəmizə daxil olmalarını asanlaşdırmaq və qeydiyyatlarının təkmilləşdirilməsi ilə bağlı bir sıra normativ aktlar tərtib olunub. O cümlədən mehmanxana və mehmanxana tipli obyektlərdə, turizm məkanlarında əcnəbi turistlərin qeydiyyatının yeni norma və qaydaları qəbul edilib. Bu fikirlər Lənkəranda təşkil olunan tədbirdə səslənib. Yeni turizm mövsümünün başlanması ilə əlaqədar olaraq əcnəbi turistlərin qeydiyyatında olan yeniliklərin tətbiqi ilə bağlı Dövlət Miqrasiya Xidmətinin Regional İdarəsi və Lənkəran Turizm İnformasiya Mərkəzinin təşkilatçılığı ilə Lənkəranda fəaliyyət göstərən turizm obyektlərinin nümayəndələri üçün maarifləndirici tədbir keçirilib. Tədbirdə Lənkəran Turizm İnformasiya Mərkəzinin direktoru İlqar Əzimov çıxış edərək son dövrlər respublikamızda bu səpkidə görülən işlərdən danışdı. Bildirdi ki, son illər ölkəmizə xarici turist axınını nəzərə alaraq turizm obyektlərində turistlərə göstərilən xidmətin səviyyəsi yüksəldilir. Bunun nəticəsidir ki, Respublikamıza və eləcə də bölgələrə xarici ölkələrdən gələn turistlərin sayı ildən ilə artır. Sonra Dövlət Miqrasiya Xidmətinin əməkdaşı Amil Sahibov əcnəbi vətəndaşların qeydiyyatı qaydaları barədə iştirakçılara məlumat verdi. Bildirdi ki, bu ilin 5 ayı ərzində Lənkərana 5000-dən çox turist gəlib ki, onların da 700 nəfəri əcnəbi turistlərdir. Əvvəllər Lənkərana gələn əcnəbi vətəndaşlar oteldə qalmaq üçün Dövlət Miqrasiya Xidmətinə ərizə ilə müraciət edirdilərsə, artıq 2013-cü ildən tərtib edilən Dövlət Miqrasiya Xidmətinin onlayn portalına girərək birbaşa ərizəsiz qeydiyyat prosesini aparırlar. Bu prosesin rahat həyata keçirilməsi üçün mütəmadi olaraq otel sahibləri maarifləndirilirlər. Xatırladaq ki, tədbirdə Lənkəranda fəaliyyət göstərən 17 mehmanxana və mehmanxana tipli obyektlərin və aidiyyatı qurumların nümayəndələri iştirak edirdilər. Əsas məqsəd də odur ki, əcnəbi vətəndaşların qeydiyyatını daha rahat, daha yaxşı etmək və eyni zamanda da otellərin işlərinin asanlaşdırmaq. Ümid edirik ki, bu formada tədbirlər daha çox əcnəbi vətəndaşın respublikasının gəlməsinə xidmət edəcək və eyni zamanda da otellərin işinin daha müasir səviyyədə təşkilinə kömək edəcəkdir. Tədbirdə təəssüf hissi ilə bildirildi ki, Lənkəranda bəzi otellər qeydiyyatın aparılması ilə bağlı neqativ hallara yol verirlər. Yəni, əcnəbi vətəndaşların qeydiyyatı düzgün şəkildə aparılmır. Belə olan halda, təbii ki, onlar İnzibati Xətalar Məcəlləsinin 575-ci maddəsində nəzərdə tutulmuş qaydada cərimə edilirlər. Aytən Sakitqızı, Vüsal Yaqubov, Lənkəran.